Yəqin ki, atəş böcəyi görmüsünüz. Qaranlıqda bir də görürsən bitkilərin arasından işıq gəlir. Onlar çox olduqları yerlərdə axşamlar maraqlı bir mənzərə yaradır. Bəzi yerlərdə az rast gəlinsə də, elə yerlər var ki, bu böcəklər minlərlədir. Bəs onlar bu işığı necə hasil edirlər? Xırda bir böcəyin işıq əldə etməsi qəribədir, elə deyilmi? Gəlin baxaq görək, onlar bu işığı necə əldə edir? Atəş böcəkləri bədənlərinin içərisində onların işıqlanmasını təmin edən kimyəvi reaksiya yaradır. Yəni, onlar kimyəvi reaksiya yaradan orqana sahibdir. Bu növ işıq istehsalına bioluminesens deyilir. Bu proses xüsusi işıq yaradan orqanlarda adətən dişi atəş böcəyinin qarnının aşağı hissəsində baş verir. Lusiferaza fermenti işıq yaratmaq üçün maqnezium ionları adenozin trifosfat və oksigenin iştirakı ilə lusiferinə təsir göstərir. Oksigen qarın traxeya və ya tənəffüs borusu vasitəsilə verilir. Yanan bir lampadan fərqli olaraq, atəş böcəyinin işığı istilik kimi çox enerji itirmədən yaranan soyuq işıqdır. Bu zəruridir, çünki atəş böcəyinin işıq yaradan orqanı bir lampa qədər qızarsa, atəş böcəyi bu təcrübədən sağ çıxmazdı. Atəş böcəyi kimyəvi reaksiyanın başlanğıcını və sonunu, həmçinin işığın yayılmasının başlanğıcını və dayanmasını, işığın əmələ gəlməsi üçün lazım olan digər kimyəvi maddələrə oksigen əlavə edərək idarə edir. Bu, həşəratın işıq orqanında baş verir. Oksigen mövcud olduqda işıq orqanı yanır, olmadıqda isə işıq sönür. Böcəklərin ağciyərləri yoxdur. Əksinə, oksigeni bədən xaricindən daxili hüceyrələrə traxeol kimi tanınan ardıcıl daha kiçik boruların kompleks seriyası vasitəsilə nəql edir. Oksigen nəqlini idarə edən əzələlərin nisbətən yavaş sürətini nəzərə alsaq, bəzi atəş böcəyi növlərinin bu qədər yüksək parıltı sürətini necə idarə etdiyi uzun müddət sirridir. Tədqiqatçılar bu yaxınlarda öyrəndilər ki, azot oksidi qazı atəş böcəyi parıltısına nəzarətdə mühüm rol oynayır. Bir sözlə, atəş böcəyi işığı söndükdə azot oksidi əmələ gəlmir. Bu vəziyyətdə işıq orqanına daxil olan oksigen hüceyrənin mitoxondriya adlanan enerji istehsal edən orqanoidlərinin səthinə bağlanır və bununla da oksigenlə əlaqə saxlanmır. Mitoxondriyaya bağlanan azot oksidinin olması oksigenin işıq orqanına axmasına imkan verir. Və burada bioluminesens reaksiya yaratmaq üçün lazım olan digər kimyəvi maddələrlə birləşir. Çünki azot oksidi çox tez parçalanır. Kimyəvi maddə artıq istehsal olunmayan kimi oksigen molekulları yenidən mitoxondriya tərəfindən tutulur və işıq istehsalı üçün əlçatan olmur. Atəş böcəkləri müxtəlif səbəblərə görə yanır. Onların yaratdığı işıq sarı, yaşıl və ya solğun qırmızı ola bilər. Dalğa uzunluğu 510 ilə 670 nanometr arasındadır. Sürfələr qısa parıltı verir və bir çox növ yeraltı və ya yarı suda yaşayan olmasına baxmayaraq, əsasən gecələr aktivdir. Atəş böcəkləri bədənlərində onları yırtıcılar üçün xoşa gəlməz edən müdafiə steroidləri istehsal edir. Sürfələr xoşa gəlməzliklərini bildirmək üçün parıltılardan xəbərdarlıq ekranı kimi istifadə edirlər. Yetkinlər kimi bir çox atəş böcəyi öz növlərinə xas olan parıltı nümunələrinə malikdir və onlardan öz növlərinin digər üzvlərini müəyyən etmək, eləcə də əks cinsin nümayəndələri arasında ayrı seçkilik etmək üçün istifadə edir. Bir sıra araşdırmalar göstərdi ki, dişi atəş böcəkləri erkəklərin spesifik xüsusiyyətlərindən asılı olaraq öz yoldaşlarını seçirlər. İki fərqli atəş böcəyi növündə daha yüksək erkək parıltı sürətinin, eləcə də artan parıltı intensivliyinin dişilər üçün daha cəlbedici olduğu göstərilmişdir. Bir xırda böcəyin belə möcüzəvi və mürəkkəb bir quruluşa malik olması necə də qəribədir. Xırda bir böcək öz orqanında kimyəvi reaksiya yaradaraq işıq verməsi yəqin ki, sizə də təəccüblüdür. Bu mükəmməllik üstün bir elmə,
Bu elm isə üstün bir yaradıcıya işarədir. Ağılla düşünənlər üçün hər yaradılışda bir hikmət var. Hələlik.